Düşmən təxribatına cavab olaraq ötən ilin bugünü başlayan əməliyyatlardan bir il ötür. Baş verən toqquşma nəticəsində 80 hərbi qulluqçumuz şəhid olub, 282-si xəsarət alıb. Sentyabr 2022-ci il. Ermənistan silahlı qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhədinin Daşkəsən, Kəlbəcər və Laçın rayonları istiqamətlərində geniş miqyaslı təxribat törədi. Ermənistan silahlı qüvvələrinin diversiya qrupları sutkanın qaranlıq vaxtında müxtəlif istiqamətlərdə Azərbaycan ordusunun bölmələrinin mövqələri arasındakı ərazilərin və təminat yollarının minalanmasını həyata keçirir. Cavabları isə gecikmədi. Təxribatın qarşısının dərhal alınması məqsədiylə bölmələrimiz təxirə salınmaz tədbirlər həyata keçirdi. Düşmən əməllərindən əl çəkmir, basar keçər, isti su, qara kilsə və Gürrus yaşayış məntəqələri istiqamətində yerləşən bölmələri tərəfindən Azərbaycan ordusunun Daşkəsən, Kəlbəcər və Laçın rayonları ərazisindəki bəzi mövqelərini, sığınacaqlar və dayaq məntəqələrini müxtəlif çaplı silahlardan, o cümlədən minaatanlardan intensiv atəşə tuturdu. Silahlı toqquşma 3 gün davam etdi. Nəticədə düşmən susturuldu və geri oturduldu. Təxribata layiqli cavab verildi. Ordumuz bütün gücü ilə, qəhrəmancasına düşmənlə mübarizə apardı. Bu uğurda silahlı qüvvələrimizin 80-ə yaxın hərbi qulluqçusu şəhidlik zirvəsinə ucaldı. Silahlı toqquşmanın birinci il dönümündə xalqımız şəhidlərimizi unutmadı. İkinci fəxri xiyabana onları ziyarət etməyə gələnlər məzarlarına gül dəstələri düzür, ruhlarına dualar oxuyurdular. Qardaşım 44 günlükdə döyüşmüşdü, orada yaralanmışdı, 39 qəlpə yarası var idi. Sonradan gördü ki, özün yaxşı hiss edir, təzdən bir də getdi döyüşə. Yani insan fikirləşməzdir ki, yani belə bir şey eləyərlər. Həmin o təxribat nəticəsində ya 80 nəfərə yaxın şəhidimiz oldu. Onlardan biri də mənim qardaşımdır. Gəlmişdik ziyarət eləməyə şəhid Ravil Hümbətovu, Səbuhini ziyarət eləməyə. Allah bir də belə bir şeyi bizim ölkəmizə, dövlətimizə yaşatmasın. Mehbanı, o da şəhid olma günüdür, o gün ilidir. Onların vətən uğrunda özlədi onlarını, qurban edilər. Biz gəlmişik, yəni şəhidimiz Nicat Qarazadənin birliyi ilə bağlı. O bizim məktəbimizin şagirdi olub, çox nümunəvi şagirdi olub. Allah ruhunu şad eləsin, onun ruhu şaddır, çünki o gözəl zirvəyə ucalıb. Mən özüm müharibənin ağrısını görmüşdüm. İnanmırdım bir daha müharibə olur, amma zaman elə gətirdi ki, bizim görə bilmədiyimiz işləri o vaxt, 93-cü, 94-cü ildə bizim balalarımız Elvin və Elvin kimlər, bunlar hamısı mənim üçün Elvindir. Bizim qisasımızı aldılar, torpaqlarımızı düşməndən azad edilər. Səbuhi Əhmədov, Mehbalı Fərid, Nicat Qarazadə, Nihat Verdiyev torpaqlarımızın azadlığı və müdafiəsi uğrunda canından keçən şəhidlərimizdən sadəcə bir neçəsidir. Bu uğurda gözünü qırpmadan, ölümün gözünə baxa-baxa canını qurban verən qəhrəmanlarımız isə xalqımız unutmur və unutmayacaq. Nərgiz Elmanqızı, Xəyyam Kərimli, Ayrbə Xəbər.